Müdafiə Naziri Zakir Həsənovun rəhbərliyi ilə mərkəzi komanda məntəqəsində xidməti müşavirə keçirilib. Müşavirəyə nazir mavilləri, qoşun növləri komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri eləcə də video bağlantı vasitəsilə azad edilən ərazilərə dislokasiya olunan hərbi birlik və birləşmələrin komandirləri, o cümlədən digər məsul zabitlər cəlb olunub. Müdafiə Naziri komandir rəis heyətinə müvafiq əmr və göstərişlər verib. Son zamanlar Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər istiqamətində baş verən hadisələri təhlil edən Müdafiə Naziri Ermənistan Silahlı Qüvvələri tərəfindən törədilə biləcək istənilən təxribata hazır olmağı və onların qarşısının dərhal alınmasını əmr edib. Naziri döyüş planlarının dəqiqləşdirilməsi, intensiv təlim və məşqlər zamanı qoşunların yüksək döyüşə hazır olma səviyyəsinə gətirilməsi və yenidən qruplaşması üzrə tədbirlərin keçirilməsi, həmçinin döyüş və maddi texniki təminat məsələlərinə diqqətin artırılmasını tələb edib.